Alqış hardadır? Adamın bağrı çatlayır. Əvvəl burada bir gürültü qopurdu ki, insanlar alqışlayırdılar. Vallahi alqışlayırdılar. Özümüz alqışlayırdı, heç olmazsa. Biz özümüzü gərək sevək, hörmətli deyək. Başqasına da eləyə bilək. Doğru. Tamaşaçıya öyrəşən, misal üçün biz sənətkarlar, mən şəxsən tamaşaçılara çox öyrəşmişəm. Canlı səhnədə tamaşalar verirdik. Çox darıxmışam tamaşa səhnəm üçün, tamaşaçılar üçün. Siz də bax bu günləri tamaşaçılar üçün. Valla, Allaha and olsun. Bizim dəyərli sənətkarımız Manav bəy də studiyamızdadır. Xoş gəlmişsiniz. Adam, məsələn, bir toya gedirsən, bir qəşəng bir ifa eləyirsən və yaxud da bir konsertdə bir ifa eləyirsən, alqış gələndə elə bir sənə ruh verirlər. Elə bir təzdən mikrofonu götürüb, ikinci nəfəs gəlir adama. Bəli, biz də elə ruh alırıq tamaşaçının sevgisindən. Ondan nə qədər nasilin olmasın, elə səsin işləməsin, bir cidən alqış vursunlar, bir cidənə. Ondan da səs avtomatik düzəlir. İkinci elə bir nəfəs gəlir adama. O insanın özündən asılı deyil, o ruh görürsən ki, deməli səni sevənlərdir. Bir də görürsən ki, oxuyursan, özünü öldürürsən, hər öz işindədir. Oxumağa da həmətlə ruhdan düşürsən. O dəqiqə ruhdan. Ona görə alqış çox sənət adamlarına çox vacib olan bir şey. Onda gəlsin o alqışlarımız. Gəlsin, görürüm. Zaman gəl. Adam yaşayır bundan. Bunsuz adam necə yaşayabilir? Doğrudan da. Nə yaxşı ki, əzizlərim, sizlər varsınız. Nə yaxşı ki, bizi alqışlayırsınız. Nə yaxşı ki, sevirsiniz. Valla, mən şəxsən... Manav çox doğru düzgün dedim. Mən tamaşaçı alqışından, sevgisindən ruh alıram. Yorğun olsam da səhnədə o hiss olunur. Bir də bilirsiniz, məsələn, Manav il oxuyan sənətkarlar bilirlər ki, burada məni alqışlayacaqlar. Bura qalxanda məni alqışlayacaqlar. Siz də bilirsiniz ki, məsələn, tamaşanın bu yerində alqış gələcək də, gözləyir. Mən onu opera baletdə daha çox görmüşəm. Elə monologlar var ki... Monologlar var ki, bilirsiniz ki, buranı eləyəndə artıq alqış gələcək. Ya onu eşitməsən... Hələ tamaşa bitəndən sonra bunu tamaşaçılar görüb, yəni bunu heç vaxt yanlış danışmaq olmaz. Bizim sənət canlı sənətdir. Tamaşaçılar nə qədər alqışlayırlar dayanmadan. Elə Manav özü mənim tamaşalarıma gəlib baxıb, nə qədər görürsünüz, nə qədər anşlaqdır. Əl üstə durub, əl üstə durub, əl üstə durub. Əl üstə durub, alqışlamışam. Özü deyir, özü alqışdı, bir əl üstə durub. Sənət adamıdır, deməli, biz sənətkarları duyuruq. Əlbəttə. Biz özümüzlə başqasını tamaşasın. Allah rəhmət eləsin, Vidadi Bərdəliyə toya düşəndə o bir yaxud bir söz vurguladınız. Ona görə mən mütləq bunu deməliyəm. Otururduq, 3-4 lüğəni bir-bir oxuyub gedirdik. Deyirdik, kim gör qardaşınla qaraca, onun da bir variantı var. Bir dənə durub, bir dənə bir zəngilə, bir bədənin belə bir eləcə. Deyirdik, sən orada bir dənə alqışa bax, o qədər bilir ki, hansı xalda alqış vuralı. O çox mavi, bir dənə zəngilə vururdu, belə yanan olmasın, bir dəqiqə zəngilə vururdu da belə zəngilə. İstər-istəməz, görürsən, diyan burada, dixaniyə gedir, çəpi vururdun. O da müğənilərin özü, məsələn, bilir də, harada, neynə, təbii ki, musiqini bilən adam var, heç eləyirsən, deyə çatmır. Musiqini bilən, bilirsən, bir xal eləyən kimi görürsən, alqışlar gəlir. Allah alqışı bizə çox görməsin. Çünki siz sizi sevənlərin ruhunu bilirsiniz. Sizi dinləyənlərin, sizi seyr eləyənlərin, sizə qulaq asmağa gələnlərin, baxmağa gələnlərin ruhunu bilirsiniz ki, nədir? Məni sevənlər kimlərdir oturub? Yəni, sevməyən gəlib elə boş-boşuna baxana qədər qoy elə 5 nəfər gəlsin, amma sevənim gəlsin. Səni hiss eləsin, duysun səni, hiss eləsin.